Salam əziz xanımlar. Bugün sizə belə gözəl bir bilərzik təqdim eləmək istəyirəm. Özümün həddən artıq çox xoşuma gəldi. Ona görə də dedim xanımlarımızla da paylaşım bunu. Fikir verin, üçlü bir qolbaqdır. Təbii çay mirvarilərindən hazırlanıbdır. Müxtəlif formalı çay mirvariləridir. Bunlar uzun sov, düyü formalı mirvarilərdir. Hamısı təbiidir. Bunlar ama nisbətən oval formalı və müxtəlif yenə formada olan. Bunlar da heç biri standart deyil. Müxtəlif formada, amma yəni oval formadadır bunlar. Yandan yandan olan deşiklərdir. Burada uzunsov da uzununa olandır. Bunlar amma eninə olan deşiklərlə biraz belə fərqli bir formada olan mirvarilərdir və ortada belə qəşəng bir ürək çarmımız var. Hematitlərdir, rəngi getməyən təbii. Bu özü də rəngi getməyən, qaralmayan materialdan hazırlanıb. O qədər qəşəng dayandı ki, qolumda taxdım, gördüm çox gözəl qaldı. Fərqlidir, yəni həmişə hazırladığımdan biraz fərqlidir. Prinsesa qolbağı deyirlər buna. Yəni prinsesalara layiq bir qolbaq. Çox qəşəngdir.